Yevlaxda Azərbaycan Şəhər Bələdiyyələrinin Milli Assosiasiyasının növbəti ümumi yığıncağı keçirilib. Tədbirdə Prezident Administrasiyasının, Milli Məclisin, Ədliyyə Nazirliyinin, Azərbaycan Qəsəbə və Kənd Bələdiyyələrinin Milli Assosiasiyalarının qeyri-hökumət təşkilatlarının təmsilçiləri iştirak ediblər. Toplantıda Azərbaycan Şəhər Bələdiyyələrinin Milli Assosiasiyasının və Nəzarət Təftiş Komissiyasının hesabatı dinlənilib. 2015-ci il üçün Assosiasiyanın büdcəsi təsdiq edilib. Bələdiyyələr tərəfindən ötən 5 il ərzində görülən işlər müzakirə olunub və qarşıda duran vəzifələr müəyyən edilib.